Erməni Dıhaları kanalı şikayet edir. Zəhmət olmazsa kanala abunə olun və videonu bəyənin ki, kanal bağlanmasın. Kanala dəstək olun. Xəbər verdiyimiz kimi, Təbib sosial şəbəkələrdə Səhiyyə Naziri Oktay Şirəliyev və Təbib rəhbəri Ramin Bayramlının inyeksiya zamanı şpristə vaksin deyil, başqa dərman olması barədə iddialara münasibət bildirib. Təbibdən verilən sorğuya cavab olaraq qeyd olunub ki, sosial şəbəkədə yayılan şəkli yaxınlaşdırdıqda qablaşdırmanın üzərində only for genital trial yazılıb. Yəni, bu kütləvi istifadə üçün deyil, sadəcə klinik araşdırmalar üçün nəzərdə tutulub. Əslində, tibb işçiləri üçün istifadəsinin rahatlığı baxımından növbəti dəfələrdə bir dəfəlik qablaşdırılmış Swiss formasında gətirilməsi istehsalçılardan xahiş edilib. Lakin birinci mərhələdə istehsalçı şirkət zamanın az tələbatın isə çox olduğunu nəzərə alaraq şpris qablaşdırılmasından imtina edib və bir nəfərlik flakonlara üstünlük verib deyə sorğunun cavabında bildirilir. Qeyd edək ki, insanlarda vaksinlərin kütləvi istifadə üçün deyil, sadəcə klinik araşdırmalar üçün nəzərdə tutulması adı ilə sözü gedən şəxslərə vurulması yenidən suallara yol açıb. Bununla bağlı son xəbər AZA Azərbaycanlı professor Dilqeybulla açıqlama gətirib. Klinik trial, yəni çalışmalar vaksinin sınaqdan keçirilməsidir. Yəni bunu dedikdə sınaqdan keçirilməyə hesablanan vaksin dozaları nəzərdə tutulur. Sözü gedən Çin vaksini deyə bilmərəm, amma digər Sputnik vaksini var ki, onlar bir dəfəlik vurulmaq üçün hesablanır. Həmin zaman vaksinin effekti bir dəfəlik olduğu üçün aşağı düşür. Ola bilər ki, bu məqamda da bu cür variantlar olsun. Ona görə demək çətindir. Hər halda klinik çalışmalar dedikdə bu nəzərdə tutulur.